Xalq inancına görə bu gecədən etibarən Azərbaycanda kiçik çillə başa çatıb, bozay başlayıb. Novruz bayramından əvvəlki bir ayı əhatə edən dövrə bozayla yanaşı, yazın qırxlı çağı, alaçalpo, çillə beçələr, ağlar gülər ayda deyilir. Bozayın əsas xüsusiyyətləri havanın dəyişkən olmasıdır. Belə ki, bu ayda bulutlu, yağışlı, küləkli, qarlı və günəşli havaların hamısını görmək mümkündür. Yazın gəlişini bildirən çərşənbələr də bozayda qeyd olunur. Qeyd edək ki, Azərbaycanda bu il Novruz çərşənbələrinin qeyd olunacağı tarixlərdə açıqlanıb. Yəni, Novruza qədər ki, müəyyən bilirsiniz ki, mərhələlər var. Yəni, bunlar davam etdikcə biz Novruza gəlib çıxırıq. Novruz bilirsiniz ki, bir ay müddətində keçirilən bir bayramdır. 4 çərşənbə ilə belə deyək, əhatə olunur və Novruzun gəlişi ilə sonuçlanır. Bu il ilk su çərşənbəsi fevralın 25-nə təsadüf edəcək. Martın 3-də od, martın 10-da yel çərşənbəsi qeyd olunacaq. Novruzun ilaxır torpaq çərşənbəsi isə mart ayının 17-sində qeyd ediləcək. Yaz fəsli ölkəyə martın 20-sində Bakı vaxtı ilə saat 07:49-da daxil olacaq. Bununla da şimal yarım kürəsinə yaz fəsli gəlmiş olur. Buna görə də martın 19-u bayram axşamı, martın 20-si isə bayram günü hesab ediləcək.